Gələnil bütün müavinətlərdə artıq proqnozlaşdırılır. Xəzər xəbərin məlumatına görə, hesablamo palatası 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsinə verdiyi rəydə qeyd edib ki, hamiləliyə və doğuma görə müavinətlər artırılır. Növbəti ildə bu növbə müavinətlərin maliyyələşdirilməsi üzrə 48 milyon manat vəsaitin xərclənəcəyi proqnozlaşdırılır. Bu da bu ilin proqnoz göstəricisindən 900 min manat və ya 1.9% ilin sonunda gözlənilən icradan isə 4 milyon manat və ya 9 tamında 1 faiz çoxdur. Deputat Tahir Kərimli Xəzər Xəbər axılamasında deyib ki, Parlamentin iqtisadi siya siyasət, sənaye və sahibkarlığ komitəsinin iclasında sözü gedən qanun layihəsinin müzakirə zamanı bu kimi məsələlər ətraflı müzakirə olunub. O qeyd edib ki, bu günədək 1 yaş yarımınaadək uşağa qulluğa görə qismən ödənişli sosial məcərrətdə olanlara verilən aylıq müavinətin məbləği 44 manat, 1 yaş yarımından 3 yaşına də uşağa qulluğa görə həmin müavinətin məbləği 28 manat olub. Gələnin 3 yaşına çatana dək uşaqlara qulluğa görə müavinət üçün 11 milyon manat ayrılacaq. Tarix Əhmədovun sözlərinə görə komitənin izlasında həmçinin kredit faizlərinin aşağı salınması, kənd yerlərində girov qoymadan kredit verməsi məsələsinə də diqqət çəkilib. Millət vəkili qeyd edib ki, 2023-cü ilin dövlət büdcəsinin gərilləri və xərcləri artırılır. Büdcədə xeyli yeniliklər var.